Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Məğlubiyyəti həzm edə bilməyən ermənilər dayanmaq bilmir. Belə ki, iyunun 27-sində saat 20:40 radələrində erməni silahlı bölmələri Azərbaycan silahlı qüvvələrinin Tovuz rayonunun Qaralar kəndi yaxınlığındakı mövqelərini atəşə tutublar. Atəş Ermənistanın Berd rayonunun Kolargir kəndi tərəfindən atıcı silahlardan açılıb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Azərbaycan hərbiçiləri arasında xəsarət alan olmayıb, hazırda bu istiqamətdə vəziyyət sabitdir. Xatırladaq ki, bir neçə gün öncə Kəlbəcər istiqamətində də eyni hadisə baş vermişdi. Azərbaycan silahlı qüvvələrinin mövqeləri Ermənistan tərəfindən atəşə tutulmuşdu. Lakin erməni tərəfi bunu təkzib edib və atəşin Azərbaycan tərəfindən açıldığını demişdi. Havanın temperaturunun yüksəlməsi ilə əlaqədar Azərbaycan ordusunun şəxsi heyət arasında istilik və gün vurma hallarının qarşısının alınması məqsədi ilə hərbi hissə və birləşmələrdə müvafiq tədbirlər həyata keçirilir. Müdafiə Nazirliyindən verilən məlumata görə şəxsi heyətin istilik və gün vurmadan qorunması məqsədi ilə günün nizam qaydalarına dəyişiklik edilərək döyüş hazırlığı məşğələləri saat 11:00-dək və 17:00-dan sonra keçirilir. Döyüş hazırlığı və gündəlik fəaliyyət tədbirləri planlaşdırılarkən hərbi qulluqçular günəş şüalarının birbaşa düşdüyü ərazilərdə deyil, əsasən kölgəlikdə kazarma şəraitində yerləşdirilir və açıq səma altında görülən xidməti işlərə cəlb olunmur. Əskər yataqxanaları, yeməkxanalar, tibb məntəqələri, digər xidməti və inzibati otaqlarda kondisionerlər quraşdırılıb. Eyni zamanda hərbi hissələrdə sərin su duşları, əlavə su təchizatı məntəqələri yaradılıb. Şəxsi heyət içməli su və fərdi su qabları ilə təmin edilib. Bugün iyunun 28-dən Bakıda Azərbaycan və Türkiyə arasına bağlanmış hərbi sahədə əməkdaşlıq haqda sazişə əsasən Mustafa Kemal Atatürk 2021 birgə döyüş atışlı taktiki təlimi başlayıb. Təlim iyunun 30-na dək davam edəcək. Təlimdə 600 nəfərədək şəxsi heyət, 40-a dək tank və digər zirehli texnika, 20 ədəd müxtəlif çaplı artilleriya qurğusu və minatan, 7 ədəd döyüş və nəqliyyat helikopteri, 3 ədəd müxtəlif təyinatlı pilotsuz uçuş aparatı, 50 ədəd avtomobil texnikası cəlb olunub. Təlimin əsas məqsədi döyüş əməliyyatlarının aparılması zamanı iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi, komandirlərin hərbi qərar qəbul etmə və bölmələri idarə etmə bacarıqlarının inkişaf etdirilməsidir. Bugün həmçinin Qara Dəniz bölgəsində Ukrayna və ABŞ hərbi dəniz qüvvələri birgə təlimlərə başlayıb. Sea Breeze 2021 adlanan təlimlərdə 30-dan çox ölkə, 5000-ə yaxın əskər, 32 gəmi, 40 təyyarə, 18 xüsusi təyinatlı və dalğıç qrupu iştirak edəcək. Təlimlərdə quruda manevrlər, dalğıç əməliyyatları, dənizdə zəbt etmə ilə bağlı əməliyyatlar, hava hücumundan müdafiə, sualtı əməliyyatlar, əleyhinə tədbirlər və axtarış xilas etmə əməliyyatları daxil olmaqla müxtəlif döyüş ssenariləri sınanacaq. Təlimlər iyulun 10-una dək davam edəcək. İŞİD terror qruplaşması İraqın Samara şəhəri yaxınlığında yerləşən istilik elektrik stansiyasını raket atəşinə tutub. Atəş nəticəsində enerji blokunun avadanlığına ciddi ziyan dəyib. İstilik elektrik stansiyasına edilən raket hücumun nəticəsində ölən və xəsarət alanlar barədə hələ ki məlumat verilməyib. Və sonda hava aktual məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 29-da Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 31-36 dərəcə isti, Bakıda gecə 24-26, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 50%.
55-65, gündüz 30-35% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə isə mülayim şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27 dərəcə isti, cənub çimərliklərində isə 27-28 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı gözlənilir. Ara bir yağış yağacaq, dolu düşəcək. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq. Qərb küləyi əsəcək, ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 35-40 dərəcə isti olacaq. Dağlarda gecə 15-20, gündüz 25-30 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.